Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisinə hərbi texnika daşınır. Bunu Dövlət Təhlükəsizliyi Xidməti rəisinin birinci müavini general-leytenant Ceyhun Şadlinski noyabrın 23-də Dövlət Təhlükəsizliyi Xidmətinin Heydər Əliyev adına Akademiyasının Şöhrət Muzeyində Azərbaycan Təhlükəsizliyi Şurası katibinin xidmətinin təşkilatçılığı ilə Vətən müharibəsinin təcrübələri mövzusunda konfransda çıxışı zamanı deyib. O bildirib ki, iki ölkə arasında münasibətlərin normallaşdırılması istiqamətində görülən işlərə Ermənistandakı revanşist qüvvələrin hər vəchlə maneçiliyi törətməyə çalışması bu ölkənin silahlanmaya və ordu quruculuğuna öz imkanlarından artıq maliyyə vəsait ayırması, müxtəlif xarici dövlətlərdən müasir silahlar və hərbi təyinatlı avadanlıqlar almağa cəhdlər göstərməsi, sülh müqaviləsinin imzalanmasını bütün mümkün vasitələrdən istifadə etməklə yubatmağa meyl etməsi narahatlıq doğuran məqamlardır. Qeyd olunub ki, Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisinə hərbi texnikaların daşınması, orada müxtəlif təxribat xarakterli tədbirlərin keçirilməsinə şərait yaradılması da xüsusilə diqqət çəkir. İran xüsusi xidmət orqanlarının Azərbaycana qarşı aktiv şəkildə həyata keçirdiyi kəşfiyyat pozculuq fəaliyyətindən də danışan Şadlinski bu istiqamətdə görülən tədbirlərdən bəhs edib.